moon in the sky somewhere I know, waiting for all the love to burn below. Dünyanın en güzel ülkelerinden biri benim için Avusturya'dır. Hem güzeldir hem alicanab. Bu ülkede hakikaten de məhz alicanablıq hüküm sürür. Sadece yerli sakinlerin geyimine bakmak kifayetdir. Alicanablıq, alicanablıq, yine de alicanablıq. Ve bu alicanablığın tacılarından olan Salzburg şehri. Aslında uzun dövrler boyu Salzburg Avusturya'nın yox Almanya'nın şehri olub. Lap dəqiq desek Bavaria'nın. Lakin qədim zamanlarda indiki Salzburg'un ərazisində yerləşən şəhərin adı başqa cür səslənirdi. Yuvavum, bizim eradan əvvəl 1-ci əsrdə və yalnız 8-ci əsrin sonlarından şəhəri Salzburg adlandırdılar. Yəni duz şəhəri və yaxud duzlu şəhər. O vaxtlar Avropanın ən böyük duz yatağları məsələ burada tapılmışdı və demək olar ki, şəhərin inkişafına təkan verən məsələ duz oldu. Lakin Salzburg'u yalnız bu səbəbdən duzsuz adlandırmaq mümkün deyil. Onun duzu, onun gözəlliyidir. Gözəl binalar, gözəl insanlar. Müqəddəs Roma İmperiyasının müstəqil şəhəri olan Salzburg'u uzun illər din xadimləri idarə edirdilər. Arxiyepiskoplar. Ona görə Salzburg'un ən möhtəşəm tikililəri onların adı ilə bağlıdır. Bir qədər sonra söhbət açacağım Hohenzollern qalası, Müqəddəs Pyotr kilsəsi və s. Müqəddəs Pyotr kilsəsini həm bu cür adlandırırlar, həm Benedikt abbatlığı. Onun bünövrəsi 690-cı ildə salınmışdı və burada arxiyepiskopların iqamətgahı yerləşirdi. Böyük həyət, kilsə və qəbirsanlıq. Müasir zamanda rəhmətə getmək müşkül məsələdir. Daha doğrusu, rəhmətə getmək problem deyil. Keçirilən streslər, ekologiya, içki, sigaret. Problem rəhmətə gedəni yola salmaqdır. Köhnə qəbirstanlıqlarda boş yer tapmaq qeyri-real məsələyə çevrilib. Yalnız bizdə yox. Benedikt abbatlığının ərazisində yerləşən qəbirstanlıq Salzburg'un ən qədim məzarıdır və bu səbəbdən ən prestijli. Ona görə burada son mənzil tapmaq istəyən kilsənin növbə dəftərinə yazılmalıdır. Növbə uzun, boşalan yerlər isə az. Bəs yer necə boşalır? Benedikt abbatlığının qanunları çox sərtdir. Əgər 7-ci əsrə aid olan qəbristanlıqda torpağa tapşırılan bir kəsin məzarına, rəhmətliyin yaxınları tərəfindən uzun müddət qulluq edilmirsə, əgər 30 il ərzində yer haqqı ödənmirsə, onda qeyri-şərsiz olaraq baş daşı dağıdılır, sümüklər isə yandırılır. Yəni, həm 10 ildə 500 avro pul ödəməlisən, həm də vaxtı-vaxtında əzizlərinin məzarlarına diqqət etdirməlisən. Bu müqəddəs vəzifədən az kim imtina edir və bu səbəbdən boş yer gözləyənlərin siyahısı günü-gündən artır. Lakin elə qəbirlər var ki, kilsə onlara özü baxır, pul da almır. Məsələn, burada torpağa tapşırılan Mozartın bacısının məzarına kilsə işçiləri özləri qulluq edirlər və yer pulu da almırlar. Bir buraya yer pulu kəsməyiblər, bir də nə vaxtsa bütün abbatlığın maliyyə naziri olmuş canabın çox sayılı həyat yoldaşlarının məzarlarına. Helps us ride in, brings us waves each day, I say. Salzburg'da gezerken tez-tez bu ifadəyə rast gəlirsən. Avropada ən qədimlərdən biri. Ən qədim qalalardan biri, ən qədim kilsələrdən biri, ən qədim qəbristanlıqlardan biri, ən qədim restoranlardan biri. Şəhərin lap mərkəzi yerində yerləşən St. Peter restoranı, yəni Müqəddəs Pyotr restoranı 803-cü ildə ilk qonaqlarını qəbul etmişdi. İlk günlərdə buraya düşmək üçün əvvəlcədən yer sifariş etməliydin, 1200 il keçəndən sonra da. Restoran bütün kataloqlara daxildir və əgər ekskursiya sifariş etmisənsə, səni hökmən bu restorana aparacaqlar. Burada bir neçə zal var və əvvəlcədən sifariş deyəndə mən yalnız restoranın ən böyük və ən möhtəşəm zalını nəzərdə tuturam. Burada keçirilən Mozart gecələrində iştirak etmək üçün əvvəlcədən yer sifariş etmək zəruridir. Canlı musiqi və 17-18-ci əsrlərin reseptləri ilə hazırlanan xörəklər. Amma digər zallarda boş yer tapmaq sizin bəxtinizdən asılıdır. Ola da bilər, olmaya da. Lakin boş yer tapmasanız məyus olmağına dəyməz. Qəlyanaltı etmək üçün Salzburg'da yer kifayət qədərdir. Amma mənim məsləhətimə qulaq asın. Benedikt abbatlığın yanında, dağdan axan balaca şəlalənin qırağında bir çörək dükanı var. Bəli, Avropada ən qədim çörək dükanlarından biri. Çörəyi elə buradaca pişirirlər. Özü də ekoloji cəhətdən təmiz olan buğdadan. Bu səbəbdən də dükanın daimi müştəriləri hər gün gəlib təzə çörək alırlar. Turistlər dükana nadir hallarda baş çəkirlər.
ya təsadüfən, ya yerli dostlarının məsləhəti ilə. Məsləhətlərdən biri də o olur ki, çörəklə yanaşı dükanda satılan bal almaq lazımdır. Abadlığın öz balı, yəni pətəklik abadlığın ərazisində yerləşir. Lakin bal almağa mən cürət etmədim. Qəbristanlı hara, bal hara. Yavan çörək elə balsız da ləzzət edir. Soyuq qışın qarlı havasına baxmayaraq Zalzburg küçələri turistlərdən körlük çəkmirlər. Bu səbəbdən də faytonçular Blondinka atları ilə birlikdə şəhərin ən böyük meydanlarından olan Resident Platz meydanında sıraya düzülürlər. Minən minir, minməyən şəhərlə piyada tanış olur və xatirə şəkli çəkdirir. Dünyanın bir çox şəhərlərində olduğu kimi Zalzburgda öz qonaqlarına tarixi fotoşəkillər əldə etməyə təklif edir. Balaca ateliyədə qədim libaslar var. Daha doğrusu, libasların yalnız qabaq hissəsi. Geyinirsiniz və ağ-qara şəkildə özünüzü sanki 18-ci əsrin sevgililəri kimi görürsünüz. Bir yerdə yaşayırsınızsa 19 avro verirsiniz, bu xoşbəxtlikdən azadsınızsa 26 avro. Lakin bütün sevgililər ayrı yaşamaq istəmirlər. Keçmiş zamanlarda kasıb bir oğlan varlı tacirin qızına aşıq olur. Daha doğrusu, bu hisslər qarşılıqlı olur. Oğlan qızı sevir, qız oğlanı. Və onlar ailə qurub bir yerdə yaşamaq istəyirlər. Amma evsiz oğlana qız vermək o vaxtlarda qızın valideynləri tərəfindən xoş qarşılanmırdı. Evi yox, eşiyi yox. Və varlı tacir kasıb oğlana şərt qoyur. Əgər sən bir gecə ərzində ev tiksən, mən həm qızı sənə verəcəm, həm yaxşı cer-cehiz. Və arxayın yatmağa yollanır. Bir gecəyə heç Bakıda da ev tikmirlər. Lakin oğlan çox fərasətli və bacarıqlı oğlan olur. Altermarkt meydanında yerləşən evlərin arasında olan balaca yeri hasarlayıb, orada ev düzəldir. Uzunluğu 6 metr, eni 1.80. Və səhər hadisə yerinə gələn gələcək qaynata öz sözünün sahibi çıxır. Toy da edir, cehiz də verir. Avstriyanın çox gözəl bir xüsusiyyəti var. O, hər yerdə, hər zaman öz mədəniyyətini təbliğ edir və ələxsus musiqi mədəniyyətini. Xırda bir detal, Avstriya hava yollarının bütün təyyarələrində səslənən musiqi yalnız Avstriya bəstəkarlarının klassik əsərləridir. Bach, Gaydın, Liszt, Strauss və əlbəttə dünya musiqisinin fəxarəti olan Avstriyalı Wolfgang Amadei Mozart. 6 yaşında Mozart artıq tanınmış piyanoçu idi. Almanyada, Fransada, İngiltərədə, İsveçrədə, İtaliyada qastrollarla çıxış edən Mozartı hər yerdə böyük sevgi və məhəbbətlə qarşılayırdılar. Bugün Zalzburgun ən populyar yerlərindən biri Mozart meydanıdır. Mozart meydanı və Mozartın evi. Burada o, dünyaya göz açmışdı. Sözsüz ki, Mozart Zalzburgun ən şöhrətli və tanınmış vətəndaşıdır. Burada o, dünyaya göz açıb, burada ilk konsertlərini verib, burada ilk əsərlərini yaradıb. Və burada o 12 il ərzində Zalzburg arxiyepiskopunun saray konsertmeisteri olub. Onun şəkillərinə Zalzburgda tez-tez rast gəlmək olar və hətta şokolad konfetlərinin üstündə. Şokolad ilə ilk tanışlıq Avstriyada 19-cu əsrdə baş tutmuşdu və bu tanışlığa Avstriya o qədər şad oldu ki, yavaş-yavaş şokolad industriyasının liderinə çevrildi. İlk tanınmış şokoladçı isə Franz Zacher oldu. Zacherlə bağlı Zalzburgda maraqlı bir tarixçi eşitdim. İlk dəfə olaraq o öz müəssisəsində ərinmiş şokoladla əri marmaladını qatışdırdı və yaranan məhsula öz adını verdi. Zacher şokoladı elə populyarlıq qazandı ki, kiçik şokolad fabrikası tələbatı ödəyə bilmirdi. Ha çalışırdı, ha vırnıxırdı, fabrikdən çıxan malın miqdarı artmırdı ki, artmırdı. Fabrikaya daxil olan xam mal artırdı, fabrikadan çıxan hazır məhsul artmırdı. Və səbəb nədə idi? Axı fabrikin hər bir işçisini çıxışda yoxlayırdılar. Yəni, uğurluq haqda danışmaq mümkün deyil idi. Bəs onda şokolad hara və necə qeyb olurdu? Və müəmmallıqdan təngə gələn Franz Zacher günlərin bir günü otaqların birində gizlənib şokolad səxinə xəlvəti nəzarət edir.
nə görsə yaxşıdır. Sən demə, son mərhələdə fabrik işçiləri hazır məhsulu əməlli başlı öz iştahları ilə talan edirlərmiş. Bir şokoladı qutuya qoyurdular, ikisini atırdılar ağızlarına. Həm nahar və şam yeməyinə qənaət edirdilər, həm də ağızlarını şirin edirdilər. Necə deyərlər, həm ziyarət, həm ticarət. Lakin işçilər üçün ticarət görsənən oğurluq heç də Franz Zaxerin xoşuna gələ bilməzdi. Və uzun düşüncələrdən sonra məharətli biznesmen dahi bir qərar verir. Artıq onun bütün işçiləri iş zamanı mahnı oxumalıydılar. Oxumayanı isə dərhal işdən azad edirdilər. Oxumursan, deməli şokolad yeyirsən. Şokolad yeyə-yeyə necə oxuyasan? Biz Salzburg'da olanda yeni il artıq arxada qalmışdı. Lakin maraqlıdır, buna baxmayaraq, şəhərin mərkəzi küçələrinin birində yerləşən dükanda yeni il oyuncaqlarının alveri dayanmırdı. Yolkalar, şarlar, bəzəklər, sanki yeni il qabağı mühüt. Dükan sahibəsi ilə bir az söhbətləşdim. Xanım, axı siz dükanın icarə haqqını necə verirsiniz? Axı yeni il arxada qaldı, sizin mallarınız mövsümlü mallardı. Debit krediti necə tarazlaşdırırsınız? Təəccüblənməyin, cənab. Salzburg'a ildə 7 milyon turist gəlir. Və inandırım sizi, az kimsə tapılar ki, mənim dükanımdan suvenir kimi heç olmasa bir bəzək almasın. Heç kim özünü saxlaya bilmir. Uşaqlı ailələr gələndə isə mənim alverim 2 qat artır. Lakin hətta böyüklər də o qədər həvəslənirlər ki, hökmən nəyəsə alırlar. Axı bu yeni ilin arxasıca digər yeni il gələcək. Həm yeni ilin yeni yolkasına bəzək alırlar, həm bir xatirə. Həm də mənim dükanımda satılan malların əksəriyyəti əl işləridir. Elə bəzəklər var ki, bir dənəsinin qiyməti 50 avroya çatır. Bu həqiqətən də belədir. Və elə bu səbəbdən dükan Avropada ən tanınmış yeni il oyuncaqlarını satan dükanlardan biridir. Hər halda onun ünvanı bütün turistik buketlərində var və bütün bələdçilər dükana baş çəkməyi dönə-dönə məsləhət görürlər. Avropalılar bu sahədən bizdən fərqlənirlər. Əgər biz yeni ilə bir həftə qalmış hazırlaşırıqsa, onları yaraşıqlı yeni il oyuncağını görsələr, hətta iyun ayında da alacaqlar. Salzburg'da daha bir maraqlı ticarət obyektinə rast gəldik. Oyuncaq dükanı kimi açıq səma altında yerləşən balaca bazar il boyu işləyir. İstər qızmar yay ayları olsun, istər soyuq qış ayları. Meyvə, tərəvəz, kalbasa və peyndir. Müxtəlif növlü peyndirləri xırda dilimlərə bölüb ayrıca qaba yığırlar. Dadına baxmaq istəyirsən? Satıcıdan icazə almadan bir dilim götürüb Avstriya pendir sənayesinin nailətləri ilə tanış ola bilərsən. Və hətta elə buradaca satılan çörəkdən alıb qəlyan altı etmək mümkündür. Pendir, çörək və məşhur Avstriya çaxırı. Memarlıq tarixində dahi adlar az olmayıb. Bizim memar Əcəmidən tutmuş onların Norman Fosterinə qədər. Əcəmi o zamanlar yaradırdı, Norman Foster bugün yaradır. Dünya xəritəsində şəhərlər 2 hissəyə bölünür. Hər halda mənim üçün. Bir hissə Əcəmi sayağı qədim ənənələri qoruyub, Norman Foster sayağı müasirliyi yaxın buraxmır, digərləri isə qədimliyi qoruyaraq müasirliyə də yol açırlar. Salzburg şəhəri mənə birincilərdən görsəndi. Memar Norman Foster sayağı, ultramodern, şüşə və betonlu inşalar Salzburg'da yoxdur. Qədim imperiyanın qədim binaları, qədim kilsələri, qədim qalaları. Hohenzollern qalası şəhərin hər yerindən görsənir. Salzburg'dan 119 metr yüksəklikdə yerləşən qalaya həm piyada qalxmaq olar, həm funikulorla. Biz piyada gedəsi olduq. Salzburg Bakı deyil. Qarlı havaya baxmayaraq burada piyada yerimək mümkündür. Hohenzollern qalası bugün muzey kimi fəaliyyət göstərir. Yuxarı qalxıb qala girəcəyinə çatanda səndən bilet almağı tələb edirlər. Və bilet alıb sanki balaca şəhərciyə qədəm qoyursan. Balaca və gözəl şəhərciyə. Öz küçələri, öz dükanları, öz kafeləri ilə. Yağan qar isə onu daha da gözəl və əziz edir.
nə avtomobil var, nə şəhər səsküyü. Hohenzollern qalası Orta Avropanın yeganə bütöv qalan qalasıdır. 1077-ci ildə Salzburgun arxiyepiskopu 1. Hephard İmperator 2. Henrikin yolunu kəsmək üçün bu qalanın təməlini qoydu. 2. Henrik Almaniyaya digər yolla getdi. Lakin arxiyepiskop özünü qoruya bilmədi. 8 il sonra onu sürgün etdilər. Amma sözüm onda yox. Hohenzollern qalası çox yavaş-yavaş tikilirdi. Gəh burada bir divar tikilirdi, gəh orada divardan bir balkon çıxardırdılar. Balkon azarı yalnız bizlərə xas deyil. Son tikinti işləri burada yalnız 17-ci əsrdə sona çatdı. Hohenzollern qalası çox bəlalar görüb. Görüb də, göstərib də. Qalada yerləşən zindanlarda insanlara amansız işgəncələr verirdilər. Burada işgəncələr verirdilər, sonra kilsəyə yollanıb günahlarını yuyurdular. Arxiyepiskop sarayı, qala kilsəsi, onlar qalanın ən möhtəşəm abidələridir. Bu abidələri qoruyan toplar isə sanki bu gün də düşmənə müqavimət göstərməyə hazırdılar. Lakin bu gün buraya düşmən gəlmir. Alicənab qonaqlar, alicənab turistlər. Keçmiş zamanlarda qalanı dəfələrlə mühasirəyə alırdılar. Amma qələbə çalan olmadı. Kim müqavimətdən təngə gəlib gedirdi, kimi bicliklə aldadıb yola salırdılar. Günlərin bir günü Hohenzollern qalasını düşmən ordusu əhatəyə alır. Bir dəfə hücum edir, alınmır. İkinci dəfə cəhd göstərir, yenə alınmır. Axırda yenidən dərəyə düşüb, düşmən yeni taktikaya əl atır. Aşağıdan qalanı, daha doğrusu qala yerləşdiyi dağı mühasirəyə alıb, qalaya aparan bütün yolları kəsir. Və düşünür ki, bir müddət gözləyib, ərzaqsız qalan qalanı asanlıqla ələ keçirdəcək. Ac qarnına nə müqavimət? Bir həftə gözləyir, iki həftə gözləyir, lakin qala təslim olmur ki, olmur. Bu azmış, qala sakinləri düşmən görə-görə hündürlükdə gündə bir inək otarırlar. Bir gün ağ inək, bir gün qara inək, bir gün boz inək. İnəklərin sayı qurtarmır ki, qurtarmır. Və düşmən ordusu müşavirə çağırıb məsləhətləşmələr aparır. Bəs biz nə edək? Xeyli vaxtdır ki, biz qalada aclığın başlanmasını gözləyirik. Bunlar isə gündə bir inək otarırlar. Deməli, südləri də var, peyndirləri də, ətləri də. Belə getsə, soyuqlar düşəcək. Biz isə burada, çöldə biyabanda. Ay cəmat, bunlar acından ölənlərə oxşamırlar. Gəlin çıxıb gedək. Allah kərimdir, gələn il bir də gələrik. Və silah sursatlarını yığıb geri dönürlər. Qala əhalisinin sevinci göylərə ucalır. Yalnız ona görə yox ki, bir nəfər də olsun qurban vermədən qala öz müstəqilliyini qoruya bildi. Sevincin əsas səbəbi bicliyin qələbəsi idi. Sendemə mühasirə zamanı qalada yaşayan əhalinin ərzaq ehtiyatları artıq qurtarmışdı. Vur-tut bir inəkləri qalmışdı. Və sakinlər düşünürdülər ki, bu inəyə kəsəndən sonra düşmənə təslim olmağa məcbur olacaqlar. Heç olmasa ölüm qabağı bir dana bastırması yeyək. Lakin bu planları qala əhalisinin ən düşüncəli üzvü pozdu. Gəlin biz özümüzü düşmənə tox göstərək. Gəlin elə edək ki, o bizim inəklərin sayını çox görsün. Qoy o elə düşünsün ki, biz hələ uzun müddət mühasirədə yaşaya bilərik. Axı bunu necə etmək olar? Axı bizim yalnız bir inəkimiz var. Düzdür, inəyimiz birdir, amma çoxlu boyalarımız var. Gəlin hər gün inəyimizi bir rəngi boyayaq və onu elə otaraq ki, aşağıdan düşmən görə bilsin. Sonrasını bilirsiniz. Bugün Hohenzollern qalasının ən mərkəzi meydanlarının birində həmin inəyə abidə quraşdırılıb. Bir tərəfi bir rəngdədir, digər tərəfi digər rəngdə. Həm xatirədir, həm abidədir, həm uşaqlar üçün oyuncaq. Salamat qalın.